Tez-tez bu sualları alıram ki, Orxan müəllim filan kursun səhifəsində gördüm ki, yazıblar ki, bir aydır tələbə kursumuza gəlir və mükəmməl şəkildə ingilis dil danışır. Və Orxan müəllim o həmin tələbənin orada danışığı var idi, mən onu gördüm. Yoldaşlar, baxın, mən bu barədə çox danışmışam əslində ki, biz bu günləri marketing dünyasında yaşayırıq da. Yəni, hamı tez nəticə əldə eləmək istəyir və bunu da təbii ki, təklif edən tərəf çox yaxşı bilir. Yəni, insanların ehtiyaclarını istənilən bir müəssisə, qurum, bu istər kurs olsun, istər digər sahələr olsun, fərq etmir. Hətta tip sayəsində belə baxarsınızsa, hamı qısa müddətdə sağlamlıq vəd edir, hamı qısa müddətdə ingilis dil öyrətməyə vəd edir, hamı qısa müddətdə və s. vəd edir. Mən həmişə bu insanlara, baxın, sizə də buradan səslənirəm. Dəqiq bilmək istəyirsinizsə, doğrudan da o tələbə çıxıb 30 saniyə ərzində ingiliscə danışır, ingiliscə bilir, bilmir. Birinci gəlin biz belə rasional yanaşaq da məsələyə. Doğrudanmı hər hansısa bir şəxsin 30 saniyə ərzində bəsit ingilis dilində bir neçə cümlə deməsi ona dəlalət edir ki, bu adam doğru ingiliscə bilir. Məsələn, bax mən Orxan Həsənov yapon dilində heç nə bilmirəm. Bir hərf belə tanımıram. Siz əgər mənə bu günləri vaxt versəniz, çox yox, bircə həftə, mən bir tekst götürərəm və təxmini bir 3 dəqiqəlik hətta ki, 30 saniyəlik deyil, 1 dəqiqəlik deyək, yaxşı, indi yapon dili çətin olduğuna görə. O teksti mən götürürüm, yaxşı ola ki, bir listeningdə yanımda olsun, oturum, dinliyim, əzbərliyim. Hələ bu ən çətin dildə belə baxandı yapon dili, ingiliscə bunu eləmək, su içmək kimi bir şeydir. Və bir həftədən sonra belə bir kamera məni çəksin, mən də oturum, səlis şəkildə danışım. Siz də paylaşın bir yapon dili kursu olaraq və mənim üzərimdən reklam edin. Və insanlar nə görəcək? Ha, Orxan hansısa bir kursdur, deyir ki, Orxan cəmi bizə gəlib 20 günə, baxın, nə gözəl yapon dilində danışır. İndi sual verirəm, mən də oradan yapon dilini bilirəm. Yəni, belə bir şey var da, yəni, o teatrda səhnədə görülənlər, o səhnənin arxasında baş verənlər tamamilə fərqli şeylərdir. Teatr teatrdır. Yəni, orada baş verənlər hamı bilir ki, real deyil. Sadəcə canlandırmalardır. Yəni, teatrda o tamaşada iştirak edən insanların hər birinin həyatı fərqlidir. Bu da ona bənzir, yoldaşlar. Çıxıb burada 30 saniyə ingiliscə danışmaq, Hi, my name is Orxan, I live in Sumqayıt falan filan, bəsit cümlələr demək. Bu, o demək deyək ki, mən ingilis dilini bilirəm. Əfsuslar olsun ki, bu günlər insanların qərar vermə mexanizmlərində mən gündə 50-60 nəfərlə konsultasiya edən insan kimi deyə bilərəm ki, biz tələsirik. Biz sanki aldanmağa meyilliyik. Çünki insan əgər aldanmaq istəmirsə, onu heç kim alada bilməz. Ya da ki, bu çox çətin ola bilər. Amma biz, bunu mən dəfələrlə demişəm, reallığı deyil, qulağımızın eşitmək istədiklərini eşitmək istəyirik. Məsələn, biz xoşlamırıq ki, Orxan çıxıb deyəndə ki, 2 ilə ingilis dil öyrənəcəksən. Ha, orada zaman, çətinlik, uzun müddətdir. 2 ilə sanki bizim 80 yaşımız olacaq, belə davranırıq. Mən başa düşürəm ki, bu beynin oyunlarıdır, manevrlarıdır. Biz xoşluyuruq ki, kimsə çıxıb bizə desin ki, 40 günə dil öyrənəcəksən, 20 günə dil öyrənəcəksən. Bir neçə gün öncə bir xanımla danışırdım. 40 yoxsa 50 günə xanıma vəd edilər ki, sən ingilis dil öyrənəcək. Doğrudan da xanım ora gedib, inanın ki, o xanımla mən ingiliscə danışırdım. 4-5 cümlə dedi, birinə düzdüm mən. Və külli miqdara da pul itirib. Onsuz da mən daima demişəm ki, insanlar addım-addım, mərhələ-mərhələ bunu anlayacaqlar. Bax, bu günləri Avropa-Avropa deyir işdə. Bir çönəyə baxaq. Avropanı bizdən irəli aparan nədir? Yəni, söhbət təhsil sahəsində gedir. Ən böyük fərq ondan ibarətdir ki, oradakı insanlar qərar verərkən daha rasional davranırlar. Yəni, insan beynində bu şöbələr vardır da, məsəl üçün, neokorteks bölüm var, o rasional beyin, təhlilçi beyni, xoşdur ki, datalarla işləsin. Bir də bizim emosional beynimiz var da, yəni, o sevir reallığı yox, o bayaq dediyim, qulağına xoş gələn şeyləri işitməsin. Mən bunu bəsit dildə deyirəm. Bax, biz emosional davranmağı sevirik. Reklam, arxada background çıxdı, kimsə danışdı, səs, effekt aldı bizi. Bir Avropalı fərqli düşünür. O deyir ki, lap yaxşı deyirsən, öyrədirəm. Mən bir ay ingilis dilini. Buyur, zəhmət olmasa mənə göstər, görün bir ayın içində nəfər ingilis dilini öyrənmişsən. Harada da onlar. Və necə olur ki, bir aya ingilis dili öyrətməyi vəd edən bir müəllim? Bax, buradan gəlir bir sual verək də özümüzə. Niyə görəsən o elə 12 ay ərzində 12 dənə fərqli dil öyrənmir? Gəlir elə yenə də ingilis dili müəllim işləyir, misal üçün.
Mən əgər doğrudan da bir aya bir dil öyrənmə yolunu bilsədim şəxsən Orxan olaraq, öyrənərdim də. 3 ilə 36 dənə dil öyrənərdim. Yəqin ki, iş imkanlarını da təsəvvür edə bilərsiniz. Niyə özləri öyrənmirlər? Çünki bunlar hamısı böyük bir yalandır, dostlar. Ona görə də hansısa bir reklam, hətta mən öz çıxışlarımda da deyirəm. Mən də çox şey deyə bilərəm. Siz məni də yoxlamalısınız. Birinci baxmalısınız ki, danışan kimdir? Bu öz ingiliscə bilirmi? Bunun təhsili hardadır? Bunun danışdıqları, misal üçün, mən deyirəm ki, ingilis dilini öyrənməyin. Ən gözəl yolu dinləmədir. Buyurun, araşdırın, özünüz baxın. İndi ingilis mənbələri oxuya bilmirsə, türk dilində bilirsiniz, bəziləriniz rus dilində bilir, İndi Azərbaycan dilində bilən ki, çox mənbə yoxdur. Araşdırın, görün, səhv mi deyirəm. Və eləcə də gedin, araşdırın, o 30 günə, 40 günə, 50 günə dil öyrədirəm deyə, görün, bir dənə nüfuzlu universitet, dil mərkəzi, hansısa bir qurum Avropada, dünyada onların gidişlərini təsdiqləyəcək bir məqalə, bir video paylaşıb mı? Bir dənə tapmayacaqsınız. Onun üçün, yoldaşlar, xülasa, aldatmaq və aldanmaq asandır. O vaxta qədər ki, sən, bayaq dediyim kimi o, məntiqi, analitik, təhlil edən, analiz edən beyni işlədəcəksən və faktlarla qərar verəcəksən. Əksi halda, bax, bu günləri əslində dil sektorunda bir acınacaqlı durum var. Minlərlə insanlar hər il kursa gedir. Barmaqla sayılacaq qədər isə insanlar ingilis dilini öyrənməyə bacarırlar. Və əsasən də kimlər olur insanlar? O insanlar ki, dərk edirlər ki, yox, kursla alınacaq məsələ deyir. Self-study, yəni özləri, nə bilim, kinolara baxmaqdan, dinləmələr etməkdən və s. özləri fərdi qalidə öyrənilir. Onun görə, yoldaşlar, sizin o kamera qabağında çıxıb bir aya belə etdik, elə etdik deyən insanların heç bir əslində onun məntiq əsası yoxdur. Bunu özünüz də çox rahatlıqla elə o kurslara ziyarət edib bir aydan sonra görə bilərsiniz. Hər birinizə uğurlar. Sağ olun.